Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Salam aziz izleyiciler, salam aziz dostlar. Hoş gördük. Gördüğünüz kimi bugünkü müsahibim hamınızın gözəl tanıdığı insan ustadımız Həbib Babayidir. Və Həbib Babayinin bugün mənimlə debatı, söhbəti, müsahibəsi sizin üçün çox maraqlı olacaq. Xahiş edirəm. Çox diqqətli olun və qulaq asın. Bəzi məsələlər ki var, siz onları heç yerdə eşitməmişsiniz, görməmişsiniz, bilmirsiniz. Həbib babayı o barədə bizə məlumat verəcək. Həbib qardaş, Allahın salamı olsun sizə. Zahir bəy, mən də sizi və sizi izləyənlərin hamısına salam ərz edirəm. Sevinirəm ki, bir dəfə də sizi medianızda sizin xidmətinizdəyəm. Həbib qardaş, demək Türkiyədən bəzi xəbərlər bizə daxil olur. İstərdim ki, buna da cavab verəsiniz. Ən əvvəl Ərdoğan bəyan elədi ki, Həmas Fələstinin milli ordusudur, təriflədi, plan elədi, başmakan elədi, Qudüs bizim qırmızı xəttimizdir. Yenə də əvvəlki kimi, yenə də bu ritorika ilə çıxış elədi. Hərçənd ki, bizdə olan məlumata görə Ərdoğan əvvəlki kimi yenə İsraillə ticarəti kəsməyib. İndi gəmilər gedir Yunanıstana, oradan Yunanıstan adı ilə göndərilir İsrailə. Və həm də ki, Rusiya kütləvi informasiya vasitələrində bugün səhər-səhər bir xəbər yayıldı ki, Türkiyədə dövlət çevrilişinə cəhd olub. Mən bilirəm ki, siz Türkiyə məsələsində çox bilgilisiniz. İstərdim ki, bu iki suala, Ərdoğanın münafiqliyinə və Ərdoğan nə qədər öz dediyində, yəni həqiqətən ürəkdəndir, səmimidir, yoxsa o yenə də münafiqlik ilə məşğuldur və həm də ki, o dövlət çevrilişi barəsində sizdə hansı məlumatlar var, bizə çatdırasınız. Buyurun. Bəli, Zahir bəy, bilirsiniz də, bu neçə illərdə Ərdoğan bu Filistin məsələsində ixvançılar və Suriyədə də hətta ixvançıları Suriyədən topladı, gətdi bu ixvançılar, hətta orada Fələstinli sığınmacı türkəllərdən də vardırlar, hamısı Suriyədə də gəldilər, bunlar neçə cəbhəyə ayrırdı Ərdoğan bunlara ixvançılar dedilər. Vəli günləri Zahir bəy, bəli, biraz o ticarətçiləri vardı. Baxdı, gördü ki, indi bir Türkiyənin özündə və dünya universitetlərində hamı dünya ayağa qalxıb və Ərdoğan da bilirsiniz, o seçimlərin rəsmən Qudusa görə utuzdu, bələdiyyələr utuzdu. Və buna görə nasar qaldı. Bir gün gəldi dünənləri, yox, iki gün öncə durdu rəsmən din alimlərini çağırmışdı, dünya din alimlərini çağırmışdılar Türkiyəyə və onların diyanət başqanları, yəni Allah şükür, Allah sizin yanı olan kimi lider, məsələn, nazirləri, o orada danışırdı. Onlara dedi ki, mən 9 milyard ticarətimi rəsmən İsraillə kəsdim. Və mən dünyadan da istəyirəm ki, hər kəs var, bunu dursunlar, kəssinlər. İsrail qatildir, canidir. Və orada da durdu çoxları, bilirsiniz, məsələn, Azərbaycan kimi qondarma hakimiyyət. Bunlar deyirdilər ki, Həmas terror örgütüdür. Ərdoğan durdu o toplantıda rəsmən, durdu dedi ki, xeyr, Həmas bizim üçün bir dənə milli ordu. Öz torpaqlarından difa edir və biz də Hamasın yanındayıq. Bu çox Yunana göndərən də bəli, biraz da Yunandan göndərdilər, getdi. Vəli onun bilirsiniz, da indi bu sözləri deyəndən sonra Türkiyədə çox jurnalistlər çox araşdırırlar və Suriyə zamanında araşdırırlar bu silahlar hardan gedir. Onları açıqlayan jurnalistlərin nisəsi zindanda və nisəsi də qaçdı xaricə. O Yunana gedənlərin də indi adım verirlər. İndi dünəndən baxıram Türkiyənin mediasına. Fəqət Yunan oradan Türkiyədən gedən Türkiyədən gedən gəmilər fəqət Azərbaycanın Allahsızların nəftini daşıyır İsrailə. Demək ki, feylən Ərdoğan dediyinin üstündə feylən durur. Demək olar, 95% öz ticarətini bağlayıb. Bir iki dənə də o Yunanistana zadakı limanlarından göndərdi. Onlar da rəsmən təhdid elədi ki, və əgər elə söz, mən düzdür, biraz sizə baş ağrı ola bilirəm. Onların da demək olar, qabağını bağlayıb. Amma indi tənha petroldur ki, əgər Amerikalılar, Avropalılar silah verir İsrailə, Azərbaycanda nəftin verir ki, Filistinləri öldürsün. Və Diyanet İşləri Başqanı Ərdoğan durdu, Azərbaycana bir qəşəh məsəc verdilər.
Dedilər, zalimin yanında duranların heç aqibətini xoş gözləmir. Quran ayələrinə mütəvəssil oldular və Erdoğan da durdu, dedi, onların lobbistləri, özləri. İsraili bir cür buna bel bağlamıyor. Bu bir dənə nifrin olmuş bir qovmudular. Bu nifrin olmuş qovmun qarşısında ümidimizi bir Allah bizi qutara bilər. Allahdan sonra heç bəndə bizi qutara bilməz. Çox doğru ağrı verir Azərbaycan üçün də və dünya üçün də bir məsəd verdi. Feylən neçə vaxtı ki, demək olar bir kəftədir ki, təbii ki, əlbəttə Qudusda çox ziyanlar, çox ölü, yaralı. Əli bu qədər əkimində ki, Erdoğan gəlib Azərbaycana görə baxmağa, demək olar ki, Erdoğan yenə bu konuda biraz indi yaxşıdır. Və buyurdunuz ki, o çövrülüş biraz polisləri yaxalayıblar. Çövrülüş demək də orada bir əməklidir, pensiyaya çıxan polislər, işçilər, zatlar. Bunlar birbirlə irtibat demişlər, bəzi şeydən demək ki, onlar narahatmışlar, naraziymişlər. Durdular bu haşiyəni də millətin, bilmirəm, bəlkə də həqiqidir, bəlkə də yalandır. Durdular bunların bir tutdular polislərin ki, Dövlət Baxçəli də vardır, o qurtların lideri. Burada durdu, dedi ki, bəli, biz belə kəsərik, biçərik. 40 ildir biz onu lider görürük və lider gördüyümüzdə də bir dəfə görmədik ki, adam kimi çıxsın, danışsın demokrasiyadan, insan haqlarından, Allahdan, Qurandan, həmməşə kəsərəm, biçərəm. Qurd işarəsi eləyib, nicatpərəst deyərlər buna. O da durdu, biraz təhdid elədi. Onu da söz tapamayanda iç işlərinə bizim Türkiyədə bunlar normal bir şeydir. Vəli biraz o ki, buyuraq çevriş halətində, xeyr, onlar ona ad qoyurlar ki, çevriş olur. 20-30 polisindən çevriş ola bilməz. Onlar da gecə günü çalışırlar. Çoxunda mən baxırdım, məsələn, onlar dindardırlar. Dünyadan gəlmiş, seks-sürüs tökülmüşlər, onlar ona rahatsızdırlar. Deyə bu nə deməkdir? Bizi deyirsə, camiləri qoruyun, caminin yanında, məsələn, üzrənraqlıq yeri açsız. Onu da biz qoruyuruq. Biz polisik millətimizi qorumağa, ayrı dışarıdan gələn üzrən rəxları da biz qorumağına can güvənliyinə məsuluq. Belə bir şeylərdə biraz ixtilaf edilər, onlar da tutdular, misinkilər də həbs elədir. Siz bunu bu cür izah edirsiniz. Əlbəttə, biraz sevindirici haldır ki, əgər Erdoğan sözün əsl mənasında bu addımları atırsa, onda bəs necə olur? Erdoğanın kiçik qardaşı, canciyəri, Azərbaycan Xarici İşlər Nazirliyi, demək, İsrailin 76-cı il dönümü, yəni İsrail dövlətinin təşəkkül tapmasının 76-cı il dönümü münasibəti ilə onlara təbrik məktubu göndərir və onları təbrik edir. Və buna biz necə baxaq? Bu yandan Azərbaycan müxalifətindən tutmuş hər yerinəcən deyirlər, Sayın Erdoğan, Türkiyə bizim əsas dövlətimizdir, biz Türküyük, iki millət, bir dövlət. Yaxşı, iki dövlət, bir millət, bağışlayıcı İslam. Bu yandan da görürəm ki, Erdoğan o cür deyir, bunlar bu cür deyir. Bunların axırı nə olacaq? Bu nətər məsələdir? Zahar Bey, qəşəs suala işarətdir. Mən fikirəm ki, belə bir şəraitdə, çox üzücü bir haldır. Belə bir şəraitdə, ki, dünya bugün qalxıb Fələstinin yanındadır. Özləri də görürlər. Durub İsrailin 75 il, 6 illik işqalını təbrik deməyə, buna mən ayrı söz bula bilmirəm. Buna fəqət ancaq eşşəhlik deyə bilirəm, ayrı bir şey deyə bilmərəm. Sən bilirsən də, günləri durarsan İsrailə təbrik deyirəm 76 illik işqal günü, təşkil tapan günü, Seyhinistlərin quruzu günü. Sən əgər belə bir alçaqsan, belə bir üzdən raxırsan, sən onda ərmənilərin Qarabağın işqalı mənə niyə narahat olsan? İşqal işqaldır da. Və sən onda qoy cünən ərmənilər işqalı etmiyə narahatsız? İşqal işqaldır da. Sən bilmirsən 75 ildir. Bu belə qərnilər, minillər deyil. 75 ildir bunların quruluşu. İşqaldır. Səninki 30 il idi. 30 ilin içində bu alçaq Azərbaycan, dədəbala itinə yatmış Heydər, 30 il Azərbaycana Qarabağ işqalı olanda da Seyhunistlərə dəstək verirdi. Bunların dədədən, babadan gəlmə bu it ailəsinin, nəslinin kökündədir bu işqalçılara dəstək vermə. Bunlar özləri işqalçıya dəstək verirlər, o aynan deyirlər, mənimizin torpağımızı işqal edib. Onda nə əcəb, siz narahat olursunuz, bəs siz işqalçıya nəf verirsiniz, filan edirsiniz. Bən yorum bir işqal ver, mənim işqal eləməyinə siz narahat olursunuz, işqal işqal da, qondular işqal eləsin, da, nə fərq edir. Mən Fələstinli, siz də Qarabağ işqal eləsin, nədə niyə narahat olursunuz? Zahar bəy, baxın, bu utanmazlıq dünyanın, baxırdım Türkiyənin mediasında. Xarici İşlər Nazirinin Twitter səhifəsində X adı deyirlər. Orada mən kişiliyimə utandım. Onun altında ailə,
türklərin küfürləri özünə, ailəsinə, atasına, babasına, hələ çox yerdə Azərbaycan millətinə. Bunu mən demirəm, Twitter-i durub, onu da silməyib. Gedin o Azərbaycanın Xarici İşlər Nazirində İsrailin 75 illiyinin, işğal gününün təbrik deməyinin altında türklər yazmış sözlərə siz baxın. Görün, Azərbaycanlıların da anabacılarına yaman deyirlərmi? Görün, hakimiyyət Azərbaycana ağızlarından gələni deyirlərmi? Görün, ərəblər nələr deyirlərmi? Sən duasan, bu gündəki Fələstində qan gedir, işğalçılarla, həqiqlə həqiqət, həqiqlə batil savaşır, sən durub onu təbrik deyirsən. Bunu görsədir ki, Azərbaycan İsrailin ikinci nüsqəsidir. Azərbaycan seyhinüslərin bardağından su içir. Türklər özü də görürdülər ki, iki millət, bir dövləti filanı, bunlar hamısı havaya çıxdı. Bugün bunlar deyirlər ki, biz erməni sən işgal edəndə biz ermənilərin yanındaydıq. Bugün nə biz Fələstinin yanındayıq, sən niyə bizim düşmanımızın qarşı İsrailin yanındasın? Bunu deyirlər türklər. Və dünya müsəlmanları da bunu deyir. Zal bəy, yadınızdan olsun, yadınızdan çıxmasın. Götürüb İsrailə belə hepiyo deyib, belə onun qutluyuram, təbrik edirəm, onu götürdülər. Tamam medyalarda bugün dünya onu konuşur. Türkiyədə onu konuşur, Yunanistanda onu konuşur. Seyhimizdə deyir, görürsünüz, əsil dövlətdir, bizim ikinci vətənimiz Azərbaycandır filan. Sən özün bir dənə ustadsan, alimsən, sən bilirsən də İsrail nədir təşkil tapdı. Sən bilirsən də İsrail nədir gəldi. Bu gündə gəlib sən Azərbaycan Filistində ki, qan su yerinə gedir. Sən durursan, deyirsən ki, mən onu təbrik deyirəm. Günləri nəinki Filistin, nəinki 3-4 dənə səhiyonistir. Bugün 7 milyardı qarşında sən aldın. Bir dənə lafı ilə durdun, 7 milyard özlə düşmən qazandın. Mən bunu baraha demişdim, neçə dəfələr buna vurgulamışdım, indi deyirəm. Bu təbriklərin, bu sözlərin, bu yardımların, intiqamın istər istəməz. Həm Azərbaycan milləti verəcək, həm ondan yuxarı acısını hakimiyyət və onun o üzənrah ailəsi verəcək. Tökülən qanlar, adamlar, Filistinlər torpaqlarından difa eləyir. Erdoğan durur rəsmən deyir ki, nədir ola bilər, Həmasçılar öz torpaqlarından difa eləyir. Ona siz terörist deyirsiniz, amma işğalçılar ki, gəlib bunları öldürürlər, onlara deyirsiniz, özlərindən difa eləyə bilərlər. Xox, bu laf doğrudur. Bir də sən bilmirsən, dünyaya alən birini durub İsrailin qarşısında və rəsmən işğalçıdır. Azərbaycan hakimiyyəti üzrənralı hamıdan da qəşəh bilir işğalçıdır. Sən durub bir işğalçıya da təbrik deyirsən. O onu görsədir ki, nəinki müsəlmanları, xristiyanları, çeçenləri, sünnüsünü, şiyəsini, dinsizini, dindarını qarşısına aldı. Və istəyirdim onu deyəm, Zahir bəy, xatırlayırsınız da, o Azərbaycan ki, deyirəm, ikinci, onun bardağından su içir. Bilirsiniz da, bu səhunistlər işğal eləyəndə, Fələstinə girəndə, tək hükumət quranda, bunlar durdular, Fələstinliləri qapıya çıxmağa yasaqladılar. Eyni bugün Azərbaycanın durumu kimi. Bəli, bəli, yəni bütün sərhədləri bağladılar. Neçə ildir bağlıdır? Eynən Azərbaycan sərhədləri bütün bağlıdır. Həm Rusiya ilə, həm İran ilə, həm Gürcüstan ilə, Ermənistan ilə bir dənə bağlıdır. O da ki, orada gediş-gəliş yoxdur. Demək, Azərbaycanı, Azərbaycan xalqını, Azərbaycan millətini, orada yaşayan bütün xalqları Fələstinlərin aqibəti gözləyir. Amma fərq var. Fələstinlilər özlərində qeyrət tapdılar. Ona elə onların imanları güclüdür. İxlasları güclüdür. Və siyanistə qarşı yox dedilər, öz canlarını fəda elədilər. 50 minə yaxın adam şəhid olub, hələ də qorxmurlar. Amma Azərbaycanına bir dənə pıx eləsən, hamısı qorxur. Azərbaycanı eynən Fələstinin aqibəti gözləyir. Onlar istəyirlər ki, Azərbaycan xalqını elə eləsinlər. Bax, kim pul tapan kimi oradan çıxır. Yol pulu tapan kimi oradan çıxır. Qoyub qaçsınlar. Və o bütün yerləri, torpaqları gəlib Yahudilər tutsun. Yahudilərə elə bir yer, isti yer lazımdır Azərbaycan kimi və onu da onlar özlərinə. Bunu Azərbaycan xalqı bilməlidir. Bu videoların altında bizə o söyüş deyənlər var. Çoxları bilirəm, onlar trollardır. Onların qeyrəti olsa, bu barədə fikirləşərlər. Öz gələcək nəslini fikirləşəcəklər. Yoxsa bugün bir qarın çörəyə görə sən haqqı deyənə ağzına gələni deyirsənsə, yazırsansa, özlər tərbiyəsiz formada bu sizə başucalığı gətirməz. Axı, bilirsən, sözünün ortasına gedin. Bizdə o törlər yazırlar. O trollar deyir, iki dövlət bir milləti. Geçsin, iki dövlət bir millət Azərbaycan Xarici İşlər Nazirinin səhifəsinin altında görsünlər türlər
onun anasına, bacısına nələr hediye etmişlər. Buyursunlar, baxsınlar. Bir də ki, bunlar nədir deyirlər, biz Türk dünyası gedər, nicad pərəst, yəni öz nicadımı sövmək, nazist təfəkküründə bir adam olan, bunların nə təfəkkürdür ki, öz qovmuları, öz qovmularının namuslarını satırlar. Bu nədir qovmudur ki, nədir iki dövlət, bir millətdir ki, bir qar, bir millət durub o biri millətin namusunu balkonlarda satır o biri millətlərə. Bu nədir iki dövlət, bir millətdir ki, acından gələn orada işlədən Azərbaycanlara 30 ildir kimlik verməyib və deport edir, qarıların dalı götür, turistlərə orada satır. Azərbaycanlar bununla qurdururlar. Baş düşsün o Azərbaycanının başına ki, özünü durub. Baxın, Zal bəy, Azərbaycanda yaltaqlıq məktəbi, mən deyirəm, birinci sıradadır. Bəli. Kişinin ne zamandan önce Leylinə o üzdən rəh kişilər var, qocalar yaşlanmış, indi pensiyaya çıxmış, adlarına ekspert deyirlər. Bu köpək o bir şərəfli namuslar döyürdülər. Leylinə bunlar kitab yazardılar. Bunlar döyürdü, İstalinə məktub yazdı. Bunlara İstalini tərif elərdilər, Leylini tərif elərdilər. Bunlar komunisti tərif elərdilər. Bunlar həmin adamdılar. İndi də gedirlər Dullah Heydər qutunun qarşısında baş əllər. Heydərin ölüsünə məktub yazırlar. Azərbaycan millətinə desən, deyəm ki, nə qədər yaltaq məktub. Bilirsiniz, kişiliyinizdən, bizim arvadın da arvadı var, kişinin de kişisi var. Ehtiram ayrı bir şey, yaltaqlıq ayrı bir şey. Bunlar yaltaqlığı özünə. Baxın Zahal Bey, Azərbaycanda biraz bəziləri bağırır ha. Bax, Avropaya gələndə an dostun Allaha mən görəm, dizlərin yerə qoyurlar. Mən bunu şahid olmuşam ha. Dizlərin yerə qoyub, 70 sürü ailəsinlə deyir, atamla, filanla, filanla, filan şey yemişəm deyir. Mən belə deməmişəm, mənim istəyidim özür. Siz buyurdunuz ki, Azərbaycan cavanları istəyir məmləkətini tərk eləsin. Dünya aləmdə, sənə mən bunu deyirəm, yəni biri namusunu satmaqla, öyünü satmaqla, malın mülkünü satmaqla, hər nəcr olmalı olsa istəyir Azərbaycanı tərk eləsin. Öylərin sənədi yox, eyni Filistinlilər kimi. Siz buyurdunuz, amma bir sözünü demədiniz, mən ona işarə eləyim. İsraillər zaman ki, Filistini işgal elədilər, sənədi yox idi. Filistinlər neçə əldə dəvaba torpaqları idi. İsraillər gəldi, dedi, sənədi ver. Çox onların ki, gördü, sənədlər yoxdur, öylərini İsraillər işgal elədilər. Eyni bir gün Azərbaycanda kimi. Eyni deyir ki, onlar başladılar baha qiymətə torpaqları almağa. Və ərəblər də başladılar satmağa torpaqları. Zahirlər, adı oldu almağa. El hakimiyyət kimi. Biz bunu alırıq zorla almaqdır. Rizayətlə almaqdır. Bir handa var mən rizayətlə sənə satan, bir handa var zorla alasan. Bugün Azərbaycan hakimiyyətinin sənədləri bəzi caddələrdə o köşə öylərə zada gedir, əl qoyur, bələdiyyə nazir söhdürür, orada milləti öyündən eşiyindən alır. Sənin tapın yoxdur burada, sənin sənətin yoxdur, atır eşiyə. Mən isə onu deyəm, sabah fikirlisiniz ki, Aksavada, Gəncədə, Lənkəranda millət indi belə susublar, dinmirlər, biz deyirik, yığışın, toplaşın, insan olun, qeyrətiniz olsun. Siz elə zənnətsiniz, dədəbaba qalmış torpaqlar uzu. Ki, neçə illərdir orada siz əksiz, məsələn, da varoz, baxcoz var, hakimiyyət olar sizə bağışlayacaq. İsraillər kimi gəlib yüz-əyüz onlara əl qoyacaq. Lənkəranda bağım var, sənədin yoxdur, bura mənimdir. Gəncədə filandır, eyni Qarabağ kimi. Sən desən, Qarabağ Qarabağlara qayıtdı mı? Lənkəranda o dəniz qırağı ki var ki, Astaraya can, bir nəfər ora girə bilmir. Hamısını üzərləşdiriblər. Astarada, dənizin qırağında, Yeraz və Naxçıvanlar bina tikirlər, ancaq özləri üçün. Bir dənə yerli xalqoya yaxın gedə bilmir. Bütün gözəl yerləri ələ alırlar. Nə istəyirlər, onu edirlər. Mənim talış xalqım bunu istəyirdi, buna da nail oldu. Hər şeyini əldən verir. Bizim vəziyyətimiz çox ağırdır. Bizim vəziyyətimiz... Nə deyək, Zabil bəy neçə illərdir, nə qədə desin, Zabil bu konuda kitab yazıb. Siz və dostlarınız nə qədər deyirsiniz, bir milləti aitmağa nə qədər söz lazımdır? Milyonlar deyirlər, biz aşın mənə mənə deyirsiniz, sabahlar mən onu sənə söz verirəm. 5-6 rəkim hududlar bahanədir, deyir ki, mənim dışarıdan təhlükə var. Sənin yuxarıda Rusiyada, aşağıda İran, bu yan Ermənistan, bu yan Türkiyə. Qalıbsan ortada, köpək kimin, küçük kimin hürüsən, bilirsən ki, qərbilərin, avrupalıların qabanda bu köşə qoymazsan yeyiləsən. Amma sənin təhlükən elə ən özü olduğun içəridəndir. Tüm millət narazidir. Cavanların bir məmləkəti tərk eləyir. Əri olan, olmayan arvadlar məmləkətindən acdır, uşağı acdır, götür gözün canını satmağa məcbur edibsən sən bunu. Üzdənirə hakimiyyəti qoyursan başında. Qarabağda, Zal bəy, utanıcı bir haldir. Bunlar deyir, natavan bağını. Gedib Şuşada üzdənirə o arvadı, o da üzdənirə, həqiqətən bir üzdənirə.
Dünyada mən prezidentləri görmüşəm, Almanın Merkeli 4 dənə cəketlə gəldi. 4 cəketlə getdi. Oturduğu apartman 86 metr apartman. Çörəyin özü aldı, suun özü aldı. Bu birisi də özü, Şulsu da özü. Əlisbələyin aparıb yıxamağa verəndə özü apar verir. Azərbaycanın üzdənir adı. Milləti toplayıb orada, biraz qara qrup, nökər, kölələri. Bu da yaxşı üzdənirağın əlindən. Üzdənirağ da biraz özün bəziyib, düzüyüb, həkimlərlə cərrah eləyib, 60 yaşında. Fikirə minməm, indi kimə ərə getmək ikinci ər peşindədir. Gətirir, oturur millətin yanında, oradan deyir ki, mənim təşəbbüsümlə deyil, Qarabağ azad oldu. Ay şəhidlər, gedirdiniz, Yasin deyirdiniz orada, nərə çəkirdiniz. Sizi deyir ki, cora ölübsüz, şəhid deyirsiniz, it ölübsüz. Mənim təşəbbüsümlə Qarabağ azad oldu. Mən Qarabağ deyir, azad etdim. Sizin ölməyinizin adı bir dənə kitab sizin adınızda, şəhinizdə yazılmadı. Siz ölübsüz, vəzifə özdür. Qarınıza görə getdiniz, əskərlikdə bir qarın yediniz. 4 dənə, 3 dənə uşaqların yetim sağır qaldı. Polisə də gedib şikayət edəndə, əvvəldə sən şəhid qəbirdə yatıbsan, ha, bu dünyada şəhid deyirsən, uşaqları o şəhid bıraxdın bu dünyada, namusu o giroqan bıraxdın hakimiyyətə, getdin özgə torpaq qurdun. Bu gün də gəlib oturur dünyanın qarşısında, utanmaz, utanmaz deyir ki, Qarabağı mən aldım, mənim təşəbbüsümdən oldu, mən aldım. Bəli, demək, maraqlısı olan hal, bir dənə də hal var, onu istəyirəm ki, o xəbəri tamaşaçılara çatdırdı, mən xüsusən indi deyirəm onu, 20 dəqiqədən artıqdır biz danışıq. Bildiyiniz kimi belə bir məlumat var ki, siz hər halda bunu məndən yaxşı bilərsiniz, mən də ucundan qulağından bilirəm. İlham Əliyev, demək Amerika Senatı Harry Kuher adlı bir şəxsə 600 milyon dollar rüşvət verib. Deyirlərində o senatın vəziyyəti ya artıq pisdir, artıq onu həbs eləyəcəklər, nə olacaq bilmirəm. İstərdim ki, bu barədə bizə bəzi məlumatları verək. Bəli, Zahal bəy, o senatın, Harry Kuherin 40 illi hakim həbs yazıb. 600 milyon rüşvətini Azərbaycan üzrə hakimiyyəti millətin boğazından kəsib, lobbilik yapırmışlar orada. 600 milyon dolar götürüb ona rüşvət verib və rüşvət də sabit olundu. Adamı 40 il zindan gözləyir, 3 dənə də uşağı var. Senatda oturub, hər dəqiqə qapıdan polislər özü rəsmən video çıxardı, deyir, hər dəqiqə bəli, gəlib mənə apara bilərlər və zindanı 40 ildir, 3 dənə uşağına. İstəyirəm deyəm ki, bu hakimiyyət Azərbaycan dünyada özünə nəinki ad qoymadı, Azərbaycanların adını da ləkələr. Bu elə zənn edir ki, itin oğlu idi. Öz məmləkətində rüşvə vermək qanun üzündəndir, qayda üzündəndir, sərbəstdir, zorlayıb almaq, ancaq nə olursa olsun rüşvəti verəcəksən, bu bir qanuna çövrülür. Elə zənn edir ki, dünyada da belə rüşvət vermək belə çox belə qolaydır. Avropanın, Almanın millət vəkillərinə rüşvət verdi, kitabları çıxdı, adamlar həyatı məhv oldu. Avropa deputatlarına rüşvət verdiyini Avropadan atdılar eşiyə. İsviçrədə rüşvət verdiyin bu oldu. İtaliyalara rüşvət verdiyin hamısın görülür. Türkiyənin 2-3 dənə nazirinə para verdi, nazirləri Erdoğan atdı eşiyə. Mən sən deyəm, bu köpək oğlu üzdən rəq bir şərə heç görmür, bu namus satmaq kimindir, bu rüşvəti gələnə verir. Tüm bilirsən, özü o qədər rüşvət verirlər, alışıblar. Diplomasi ilə, xarici işləri, siyasətləri bunların xaviyarla, rüşvətlə qabağa gedir. Və o da Zahal bəy, hələ o senat çıxandan sonra, senat da deyir ki, mən məhkəmənin ki, o gün gəlib aparıda çox şeylər açıqlayacaq. Bu hələ böyük 600 milyon dolar alan buymuş. Onun əl altından kimlər bu rüşvəni verdi, nə cür gətdilər, verdilər, hakimiyyəti Azərbaycana nə iş görəcəkdin, hansı planları səndən istəyirlər, nə köməyi səndən istəyirlər, lan hamısını açıqlayacaqlar. Bu adamın dünyada bir başını qovzayıb danışmağa bir üzü olacaq. Özü də bunu orada açıqlayır ki, deyir, xeyr, mən ayrı vasitə yoxdur. Müstəqim deyir, özü ilə deyir, irtibatım oldu. Ortada bir nəfər varmış. İndi o bir nəfər kimdir? Tabii ki, bunun Üzdənirağ səfirindən, qondarma sərsəfirindən zatdan onlar da ola bilməz. Bəlkə damadı, yahudu damadızadı. Nəsə o, bəli, o senat da gedir zindana və o hər şeyini də açıqlayacaq və bu konuda da heç şoxluğu yoxdur. Amerikalıların da şoxluğu. İstəyirəm deyəm ki, bu da bir dənə abır, beyabırçılıq Azərbaycana. Bu da millətin 600 milyon dolar şəhid ailəsi ailəyir ki, gəlinim deyir, uşaqlarına isti su tapa bilmir. 600 milyon dolar sən verirsən senata nə iş, sənə nə iş görsün? Sən haqsızlıqlara haqqı desin, sənin şərəfinə nə gəlib?
Əgər istəyirsən sən Amerika senatını belə əl alasan, sən çox aptal adamsan. Sən bilmirsən dünyada CIA var, KGB var, Mossad var, İttilaat var. Sən bilmirsən belə bir şey. Bura Azərbaycanda öyrək, bir qəpik burada oyan bir yerində, bir qəpik. Səni çağırır, gecələ bu pul hardan gəlibdir? Sən bilmirsən, ondan sonra sənin o senatın üzündən sənə saksiyalar gələcək. Sən bilmirsən, sən özü bir şərəf binamısı yaptın, onun üzündən o zindana getməyə sənə çox baha mal olacaq. Sən bilmirsən, onun cəzasının, məhkəmə parasının filanın, Azərbaycanın millətinin boğazından xarışdırılan pullarını əl qoyub onun məhkəməsini alacaqlar. Sən bilmirsən, onun 40 il içəri getməyinin, uşaqlarının çörəyini Azərbaycan pulu ilə onun uşaqlar idarə olunacaq. Sən bilmirsən, sənə gələcəkdə saksiyaya qoyacaqlar. Sən az Amerikada bir belə qanun var. Rüşvət verən də, rüşvət alan da, hər ikisi məhkumdurlar. Azərbaycanda öyle rüşvəti verdim, bu da aldı, işlər olmasın. Xeyr, rüşvət verənlə alan ikisi də məhkumdur. Gələcəkdə bu çox heyolu bilməyik, bu eşiyə çıxanda mı yaxalayacaqlar, qanlayacaqlar? Biyabası bir sistemdir. Bəs sizcə həm Amerika tərəfindən, həm Avropa tərəfindən şəxsən ailəyə, yəni Əliyev klanına və məmurlara və həm də Azərbaycan dövlətinə hansı sanksiyalar gələ bilər? Zahir bəy, baxın, əgər bir nəfər bir insana bir dənə bıçaq vurur, 9 santim bıçaq onun qarnına soxur, 6 santim bıçağı geri çağır, dalı çəkəndə o bıçaq yenə mərhəmət döyür, ona lütf eləmir. 9 santim bıçağı vurur, 6 santim dalı çəkir. O bıçaq yenə elə zənn etməsini, ona çox lütf elədi də, mərhəmət elə də bıçağı 6 santim dalı çəkdi. 9 santim bıçaq vuracaq. Bilmir bu Azərbaycanda bunun özünün. Mən sizə gəlsən raportajımda dedim, mən Avropada deputatların neçəsi ilə danışdım, dedi Fransada özünün bacısının. Mal mülkünə deyil, biz hamısını bilirik nədir və satmağını da indidəndən qabağını alıblar. Gör nə oyunu şey, Azərbaycanın İngilistədəki səfarəti bu kral, üzdən rax ailənindir, mülkünü alıblar, Azərbaycan dövlətinə kirayə veriblər. Ay, sağ ol, xüsusi alıblar özlərində kirayə veriblər, özləri. Bacı alıb, üzdən rax alıb, privat özünə bir dənə bina alıb, dövləti Azərbaycan pul ilə oranı böyük bina yapıb, gətirib Azərbaycan dövlətinə oranın səfarətin kira verib. Ayda 12 milyon dolar. O aldığı pul da Azərbaycanın puludur. Bina, oğurluq parada gəlib binanı alıb, gen Azərbaycan millətinə kira verib kiraya. Yəni iki başdan yeyir. Bunu mənə Avropanın deputatları dedi. İtaliyada o işi görüblər. Tamam çoxlu yerdə səfarətləri, özləri, ailə, kral gedib bir dənə ev alıb. Ev alandan sonra nə ediblər? Evin parasını həm mülk sahibi olublar, həm də gətirib öz səfarətlərinə ondan dövlətin kasasından kirayə götürülür. Azərbaycan millət dedir ki, bizim səfarətimiz səfir, əşirdinə səfarətimiz səfiriz var, bir qondurma dövlətimiz var, üzdənraq dövlətimiz var, əşir qeyrətimiz olsun. Bir dənə bizim alçağın əlində durubsuz, qeyrətdən danışsınız. Bir dənə alçaq, baxın Gürcüstana, Ermənistana baxın. Gürcüstanda millət duracaq bir dənə qanun geçirəcək ki, ay kişi, casus bu məmləkətdə yasaqdır. Ermənilər, Gürcüstanlar tökülüb eşiyən. Deputat qanun geçəcək. Azərbaycanda gəlib onların başına vurur, çörəyin alır, polis namuslarının üzünə sövür, həbs eləyir, ağır təhqir eləyir, mahasiriyə salır. Ay kişi, bundan bir qeyrət zəlalət bir millət dünyadan ikincisini görmək. Kimin xoşuna gəlirsə gəlsin, gəlməyəndə gəlsin də soğuq sürüşsün. Bundan zəlil, bədbaxt bir millət məndinə görmək. Ay ki, ermənilərə baxın. Millət ayaq üstə, Türkiyədə 2-3 ay qabaq seçim oldu, İranda seçim oldu. 30 ildir bu da devala gənim kəsilmiş bu Azərbaycan millətinə. Bunlar da bir dənə öküz kimindir. Boyundur, o bas boynuna aldan belə bizdə. Qoy, fəqət yeri əsin sənə. Öküzdə bir su istəyir. Öküzdən də yoxdurlar. Ay ki, qalpın. Deyəndə də hamısı alimlə, planla danışırlar. Siz elə zənn edirsiniz o dindarları, məzlum dindarları tutub içəriyə salıb, sabah sizi sərbəst bıraxacaq. Onlar dindar deyəndə biz onları həqarət edir, dindar yox. Onlar təmiz insanlardırlar. O deyir ki, mənim vəzifəmdir, Allahıma ibadət edir, mən hakimiyyət edir, Allahıma ibadət eləmirəm. O, onlar, hələ gördünüz, siz özünüz gördünüz ki, Rayhupur ağa balaca adam deyil də, yəni İranda böyük şəxsiyyətlərdəndir. Rayhupur ağa gör nə dedi? Dedi ki, bizə məlumdur ki, 5 minə yaxın ki, bizim dindar qardaşlarımız tutublar, onlara təcavüz olunub.
Bu bilirsiniz nə deməkdir? Təcavüz oldu bu. Zahir bəy, onu deyir, eşitmişik. Onu eşitməyin görmə, Azərbaycanlıların pantürlər ha, qeyrət deyirlər, iki dövlət bir millət itdən, nəsillərini də qurtdan itdən bilirlər. Azərbaycan bayrağının üstündə əskərlərin təcavüz olunmuyor. Bəli, bəli. Bu... Onlara hələ sübut yoxdur. Bəli, bu qazilər ki, indi bir gün çıxıblar eşiyə, rəsmən deyil, hamıza təcavüz olundu Azərbaycan bayrağının üstündə, Azərbaycan bayrağının üstündə, qondarma bayrağının. Ona yetişən varmı? Adamlar ölüb etməmişsin, çoxlarını öldürüblər, çoxlarını təcavüzdən, şoktan, moqdan öldürüblər. Hələ ona bir şey, bir millət Azərbaycan qarşımayaq. Sabah Azərbaycanlar demir, nəvəsini, oğlunu nədir əsker göndərəcək? Sabah demir, mənim oğlum da bunların bir tayı. Bunlar alışıb rüşvət verməyə, əskərinə təcavüz eləməyə, qarıların, qızların, gəlinlərin polis bunlara ağır cəsarət eləmə, müxalifətin otağına kamera qoyma. Dünyanın nəmə nəfisliyini istəsin, bu hakimiyyət, üzrəncə hakimiyyət də var. Bəran ki, qumardan gəlmiş bir hakimiyyətdir. Bu hakimiyyət deyil, təhsil yox, ədəb yox, ərkan yox. Bir dənə üzrəncə arvat 75 yaşında qarnın ətin çərtdirir. Üzrəncə üzün gözün şişirdir. Qızlar da onun kimi bir üzrəncəğın biri. Bu da bir dənə Afrika meymunu kimi dişin ağardır. Mən deyir, mənim təşəbbüsümdən. Sən kimi itisən, sənin təşəbbüsümdən erməni dal oturar. Zal bəy, baxın alçaqlığa ki, deyir ki, Ermənistana deyir, mən görmüyüm, deyir, həddindən çox silah toplasa, məndən sonra kimsə narahat olmasın. Bir əfər qayrı deməz, ay Heydərin oğlu, dədəsi itinə yatan, paşələn, əmələ gələn. Deyir, niyə, sən İsraildən, oradan, buradan silah alıb toplayacaqsan da, erməni niyə Fransadan alır? Söz deyir, ne kimdir onun sözünə baxan? Sadəcə olaraq... Yox, istəyəm o, millət Azərbaycan deyə, bunun müşaviri, zadı bir ağıllı adamı yoxdur. Sabah buna deməzlər ki, sənin kimin prezident deyənin, filan deyənin, filanı filan olsun. Axı, daxili elektorat üçün elə deyir ki, onlar eşitsinlər ki, bizim prezidentimiz bücürdür. O evdə xoruz köldə toyuqdur. Kimdir ki? Bilirsiniz, bu İlham Əliyev, bilirsiniz, siyonistlərin göstərişi ilə hələ siyonist bəlkə buna deyib ki, papağı gətirir, bu da baş kəsir. Bu qədər insanları, dindarları zülmə düçar edib həbslərdə, müxalifətçiləri, dinəni, dinməyəni. Mənim üçün maraqlı olan hal budur. Bu nəyə belə güvənir, kimə güvənir? Bunun aqibəti necə ola bilər? Bu bilir ki, özünü hansı yəni vəziyyətə salır. Bunun artıq bunun nə geriyə, nə qabağa, nə sola, sağa yolu yoxdur. Artıq bu elə bir yol tutub ki, indi onun üçün əl çalırlar, bu insanlar sadəcə qorxudan, qarın üçün. Amma onun vəziyyəti çox pis ola bilər sizcə. Nə deyirsiniz? Zahir bəy, bilirsiniz da, bu seyhunistlər bunu bir iş yaradıblar ki, Azərbaycanda. Ağı, bozu, qarası, yaş, quru, notuna hamısı bir yanacaq. İçəridən qeyrətli, cəsurlu, adam balaları, tərbiyəli, ailə təhsilləri zindana bastırır. Biraz ağıllıları, kimsəyə işi olmayanların, təmiz ailələrin, uşaqların sürgün eləyir. Bu zamanda da durur ki, həman türkiyəllər, deyəm, dünəndən büyünə türkiyəllər, gedin görür, nə həqarətlər yağırlar. Bu yandan da dururlar ki, dünyanın gözü baxa-baxa Azərbaycanın nəftini alıb, müsəlmanları yox, bura insanları öldürürlər və deyirlər, Azərbaycan bizim müttəfiqimizdir. Özdə biz işqalçıyıq, məmləkətimizin hududu yoxdur. Azərbaycan ilə Ermənistan necə boğuşurlar bir-birinə hududu bəlli eləyər. Dünyada bir ölkə var, seyhunistlərdə olan məmləkətinin hələ hududu bəlli deyil, haritası yoxdur. Hara kimindir sizin hudud? Hələ bəlli deyil. Bir gün Erdoğan rəsmən, bir gün saat 4-də danışırdı. Dedi ki, onlar ki, Həmasa bir sözlər deyirlər. İsraillərin gələcək fikirləri Anadoluda hükuməti, biz əgər Həmasdan bir gün difa eləməsək, gələcəkdə Anadoluda onlarla savaşacaq. Dün Azərbaycanı belə bir hala qoyublar ki, həm içəridən qaynadırlar, həm dün 7 milyardın qarşısında bunu qoyublar üz-üzə. Ya bizə əsir, tamam əsir olacaqsan, ya əgər günlər Azərbaycan durub əyağın o bardağı ki, Seyhunistin bardağını yerə qoysa, içərini qaynadacaqlar, onu qaynatmasalar, bugün dünyanın 7 milyard dünyanın ölkənin qarşısına qalıblar. Sözümün bir girişində dedim, əgər Amerikalılar bunun silahını veriblər, Azərbaycan da bunun nəftini verir. Və Birləşmiş Millət Haqə Məhkəməsində Türkiyə qarşıldı, Misir qarşıldı, tamam ölkələr ona qoşdu. İndi axtarırlar ki, əgər Netanyahu cinayətkardır da,
onun yardımcısı, ona dəstək verən, cinayətə ortaq olan da İlham Əliyevdir. Hitleri öldürdülər. Mətə Hitler idi cinayət edən. Hitlerin yanında minlərin öldürdülər. Bilə kimin 8 yaşında kişini dedilərsən, Holokosta cinayət edibsən, həbsə get, əlləri titriyir. Neçənci rütbəli bir dənə əskər imiş, onun görəviymiş. Bəli, bir gün Azərbaycan hakimiyyəti ki, bir dənə məmləkətin üzərində başındadır, hələ deyə qondarma hakimiyyətin başında prezidentdir. Sən bilmirsən, cinayət ortaqsan. Sənin petrolun hansı fertrağınında səni məhkum edə bilməzdilər. Deyirdin, Haqqa məhkəməsində yarın deyə bilərdin ki, tüm Filistində savaş gedirdi. Mənim İsrailə Seyhun İsrə satdığım nəftin qarşısını aldım. Ona görə ki, istəmədim orada insanlar qətlam olsun. Günahsız uşaqlar orada ölünsün. Sən o qırıcı təyyarlərin petrolunu göndərdin. Sən fikirən səni belə bıraxacaqlar. Zal bəy, əgər Allah var, hamımız bilir, nozan billə Allah var. Əgər Quran var, mən iki əyaqlı Quranın üstünə çıxaram ki, mən fikirləm ki, bunun özünün yox, 70 sülh ailəsinin, bakanlarının, bunların çox şiddətlə, şikəncə ilə, neçə illər şikəncə ilə bunların ölümünü gözləyir. Bunları duvara diriyib, ağızların içindən güllə vurmaq gələcək. Bu hakimiyyəti çox pis günlər gözləyir. O xəstə bir oğlun da, nədir oldu, talışlı balası Yavsin dedi, getdi Qarabağda öldü, sənin üzlərinə bir dənə peysər köpəyi, xəstə bir oğlu qaçdın Türkiyədə, 5 ulduz oteldə yatırdırdın. Xəstəli tədaviyə gedib, qıçıncıyib. Bilmir bu cinayətkardır. Qarabağda oturan bir demir, 100 dənə mənim üzlərinə hakimiyyətin əlindən 100 dənə qazi gəldi, özünü intihar elədi. Bu, Azərbaycan millətinə məsəz döyür, zülm həddindən aşıb, adamlar intihara gedir. Bu gəlib indi İsraillərin, bunun aqibətini zəbər, fəqət bunun özünün, ailəsinin ədaləti dadqah-ı səhrayı, yəni məhkəmə çöl səhrasında bunu məhakim olunacaq. Çöl səhrasında buna qərar verəcəklər. Ağaca diriyib, duvara diriyib, ağzının içindən, gözünün içindən baxa-baxa, hər söz solub bir güllə aşağıdan vura-vura, özünün və nəvələrinin 70 sülh ailəsini. Mən inanmıram ki, bunu bir dəfə buralar rahat verirlər, can verər. Çünki bunun üçün qurur olur. Amma yox, bunu çox ağır əzabına, şikəncələrlə onun özünün, hakimiyyətinin, 70 sülh ailəsinin gələcək gözləyir və indiyə kimi də nə mənə mal mülk toplayıb, nə mənə uğurluq edib, gedib mülk alıb Azərbaycan millətinin hesabına verir. Ona qismət olmayacaq o. Bəli, ona qismət olmayacaq, o özü də bilir. Amma bir dənə bir əhlətdir də, bir dənə düşüb Seyhunislərlə də əhlətdir. Seyhunislər də bunu bilirlər ki, hansı ölkələr onun yanında idi və bıraxdılar. Seyhunislərin buna vəfası olacaq. Orada Seyhunisi cəhani, cəhani yəni dünya Seyhunisləridir. Yaşıb olurlar, bir dənə Yahudilər deyirlər, Yahudilərin dövlətləri var. Onlar 10 fərman deyirlər, 10 fərman o Musa kitabının Musaya qəbul edirlər. Onlar deyirlər ki, Musa bizə buyurub Turatda ki, sizin heç vaxt dövlətiniz olmayacaq, olmasın, yasaqdır. Amma bu dənə Seyhunislərdir, gəliblər işqal eləyə gəlirlər. Bir gün Erdoğan saat 4-də dedi ki, millətimə, əgər o adamlar ki, mənə deyir, Fələstində niyə biz ordu göndəririk, niyə Həmasın ordusunu gətirib tədavi eləyirik, ona görə bir gün əgər biz Həmasla orada İsraillə çırpışmasaq, vuruşmasaq, sabah Anadoluda vuruşacaq. Anadoludan öncə Azərbaycanın, Bakının küçələrində vuruşacaq. Dünya bütün bugün Fələstin üçün çalışır, Fələstinə azadlıq istəyir, Fələstin xalqı balalar anasız qalır, analar balasız qalır, qardaşlar qardaşsız qalır, bacılar qardaşsız qalır. Bu siyonistlər bunları qırırlar. Amma bununla da yanaşı bütün bu məsələləri, bu görürsən ki, bu siyonistlər həyasızcasına götürüb İsveçrədə Eurovision keçirdilər. Azərbaycan da iştirak edirdi, orada bilirsiniz də. Bu çox böyük biabırçılıqdır, yəni. Dünya nə haydadır, bunların öz planları var. Zahar bəy, bilirsiniz də, bu Azərbaycan getdi orada iştirak elədi və üzdən bir dənə Azərbaycanın üzlərinə göndərmişdi ora ki, getsin Eurovision-də Azərbaycanın adət ənənələrini göstərsin. Üzlənraqlar Azərbaycanın adət ənənəşimiz, biz də bunu təzə bildik. Seyhunistlər bunu istəyirlər, bunu görürsünlər, görürlər ki, dünya bunların əleyhinə qalxıb, dünya bir nifrət eləyir, tamamı dünyanın universitələri. Dünyada bir dənə millət qatmadı, bir də universitet. Azərbaycanda ümumiyyətlə universitet yoxdur. Orada biraz üzlənmək qalmış, köhnə hakimiyyətdən qalmış professor deyirlər, professor, dana professoru. Bir dənə millət qatmadı yəni. Universitetlərində, Amerikada, Amerika İsraillərin oynağı,
Avrupa, Alman, İtalya, Fransa, Luxemburg, İngiltərə, dünyaya aləmdə universitetlər qatdılar İsrailin əleyhinə. Bunlar gətdilər İsraillər ki, bütün dünya əleyhimizə qalxıb, qoy bir dənə Eurovision, üzrənaqlıq bir Eurovisionu çıxadaq, cavanların beynini aparaq ora, baxdıraq üzrənaqlıq, orada Azərbaycandan da biraz qızımız gətirir, orada göbəyə assınlar. Cavanlar ona baxmasınlar, yaşlılar bilir, televizyona baxırlar, görürlər cinayəti. Bari cavanlar baxmasın. Amma onu da gördülər ki, dünya qınadı, onu başlamaq əmin. Cavanlar üniversitələrdə fəqan elədilər, tufan elədilər, siz belə canı qatil bir adamsınız, orada qətlam eləyirsiniz, burada demokrasiyadan insan haqlarından danışsınız. O əksinə mal oldu. Amma bəli, Azərbaycandan da 2 dənə, 3 dənə üzrənaqlıq, bəlkə 5-10 dənə, bunların ticarəti üzrənaqlıqdır da. Apardılar orada bir dənə göbək atdırdılar, freynlədilər, adətən ələrin görsətdilər, millət də üzrənə tükürdü. Dedilər, farfaşı özdə yığın, götürün, çıxın, gedin. Bu da Azərbaycanın qoyduğu, Zal bəy, Quran ayəsində, Hud surəsini, necə iştiva eləməsən, 113 ayəsində deyir ki, bir zalim bir milləti düz yola apara bilməz. Bu, Quran ayəsidir, deyir, yahudilərlə o qovm-i nifrin olmuş, qovm-ilə dostluq eləməyin, onların vəfası olmaz, onlar sizi sağlam yerə aparmaz. Bunu mən deməyəməyizim, yəni, Hud ayəsi, necə iştiva eləməsən, 113 ayəsi, 13-cü ayəsində. Rəsmən bunlara Quran işarə edir bu qovm-i nifrinin olmuş qovma. Həzrət-i Musa bunların üzündən getdi Sina dağında ağladı Allaha. Qayıtdı bunlara dedi ki, Allah sizə biraz mal-i mülk verib, amma başınızın bəlasını verib. Sən deyirsən, bu hakimiyyət günləri oturub orada 4 dənə məsələn, ay filan, erməni, qoca ermənilər Rusiya aldı, Qarabağı verdi bunlara. Bunlar onun hələ havası bunların beynləndi, özlərin qalib qulub bilirlər. Bunlar savaş görməyiblər. Bunların böyük babaları İsrail də Amerikadır. 7 aydır Fələstinlər ki, tamam hudud bağlı içərdə savaşır. Hələ də Filistinlər dirəşirlər. İsraillər bir şeyə nail ola bilməyiblər. Fəqət uşaq qatil olublar. Adların, kötü üzlərin, simaların 70 il ki ağlayırdılar. Bizə holokost verilib. Gördülər ki, bugünlər bəli. Bu İsraillərin simalarını dünyaya gördülər. Bugünə görə Avropalılar dururlar. Yahudilərdən, səhunistlərdən difa edirlər. Ona görə bunlar deyirlər ki, Avropalılar nə yaxşı gəlməsin Avropa ilə, qoyub zorlar dəstəkliyət qalsın orada, gəlməsin, gəlib Avropanı yenə qatıb qaçışdırarlar. Avropalılar məmləkətindən qorlar, Azərbaycan deyir, gəlin deyir, sizə qız da verəcəyik, qaz da verəcəyik, bir namussuz da eləyəcək. Bu da Azərbaycanın hakimiyyətinin, Azərbaycan millətinə verdiyi bir dənə görəvdir, qazandığı bir dənə xarici siyasətdə böyük bir uğur əldə eləməkdir. Azərbaycan millətdə bundan oynsun, ancaq ki, oğlanları qaçsınlar xaricə, qoca nənələr də qalır orada. Öylənənlər də orada biraz qalınlar da taksi sürməkləri dəllərlə alsın. Ondan sonra bəlkə çoxu da arvadlarını götürür İstanbula, adına bazarlıq deyir, gedir orada 3-4 də. Biləxərə dayı azından seksual satacaq. Döyüm gəlsin ki, Azərbaycanda dursun, yaşasın. Türkiyənin sucuq firmalarından bir gün baxırdım. 600 kilo, 600 ton, 6 ton Diyarbakırdan Trabzonda eşkəyəti doza tutublar. Hara aparılmışlar, aparmışlar firmiyə, bunları qatırmışlar. Adamı deyir, hara aparırsın? Və deyir, bizdən sifariş yapırlar, biz aparıq oran. Yaz işgəhləri. Trabzonda da tutdu məhkəmə, abi dedi, qonşu ölkü aparırıq. Araşdırılar görürlər, Azərbaycana gelir. %90 Azərbaycan milləti kanserdir. Qəlbim ağrıyır, şəkərim qalxır, tansiyonum gedir. Doğuz əti yiyən, eşkəyə əti yiyən, üzrənaq da bizdə belə çıxar. Biraz da salim olanlar olar, cənabınız kimin, dostlarınız kimin. Abrınızı sıxırıb məmləkəti tərk eləyəsiniz. Biraz da təmiz uşaqlar, adam balaları kimindirlər, təmizdirlər, Allaha ibadət eləyirlər. Şiyəli ibadət İranın zadını döyür, ya belə, Ərəbistanı da döyür, heç Həzrəti Məhəmmədin də döyür, Quranın da döyür, Allahındır. Onlar da dur həbs eləyir, deyir siz də mənim ki, mən üzrənaqlıq eləyib, beynamızlıq eləyəcəm, siz də mənə alqışlayın. Azərbaycan millətdə boyun nəysin? Elədir. Bu axırıncı sualımız da, yəni söhbətimizin artıq axırı-axırıdır. Ermənistanda bu narazılıqlar baş alıb gedir və sizcə bunların bir nəticəsi olacaqmı? Yəni, bunlar istəyirlər ki, Paşinyan istifa versin, amma Paşinyan da həyatsızlığa salıb nə istifa vermək istəyir? Buna görə ki, qərbin adamıdır da, qərb buna nə deyir, o yol göstərir. Sizcə bu narazı, bu etirazların nəticəsi necə olacaq?
Bilirsiniz, Zahar bəy, Paşinyan ki, bu Xaçaturyan, Serkesiyan da qadim liderlərə, xubaz Ermənistan milləti seçimlərdə zaten çox onların səhsinə səs vermədilər. Bəli, bəli. Onların yanında gəlmədilər. Xaçaturyan, Sarkisyan. Bəli, bəli. Onları çox dəstəkləmədilər. Onlar da bilirsiniz, onlar da çox özlərində elə fənaşist Azərbaycan deyil. Onlar da elə biz Erməniyi vətənsevərik. Bizi Suriyədən əzə-əzə, qova-qova gətdiz, axırımız oldu İrəvan. Bu indiki halda ki Ermənistan belə qaynayır. Bu demək olar ki, Paşinyanın məğrub olmağıdır. Yəni sən elə zənn etməzdin ki, hansı ekspertdən soruşsaydın ki, Ermənistanda bir dənə bir cür durub lider tapılacaq ki, milyonlarla insanlar 50 min, 100 min, 500 min çıxacaq, bunu dəstəkləyəcək, hər kəsə desəydi inanmazdıq. Universitetlər onu dəstəkləyir, millət də onu dəstəkləyir filan da. Amerika durur burada, Paşinyan deyilə sən istifa eləmə durduna. Bu birinci bir hərəkət idi. Bu özü bir dənə qələbədir. Yəni Azərbaycan baxsın, Azərbaycan üzərinrax müxalifəti bir dənə adam nə partisi var idi, nə böyük özünə bir dənə belə televizyonlar zadı var idi. Bir gecədə çıxdı, bir yürüyüş yaptı. Yüz minlər, 500 minlər adam yığıldı onun arxasına. Bu Paşinyana bir dənə qələbədir. Paşinyanın utuzmağıdır. Onun qələbəsidir yəni. Bundan sonra o adam bir özünü tanıtdırdı, ermənilər tanıdılar. Bundan sonra Paşinyan hansı hərəkət ayağını yanlış addımını atsa, onlar bir gün ikinci seri qalxacaqlar. İkinci seri qalxanda onu bilirsən ki, Paşinyan təlsin çuvala çövrlərlə başı. Birinci hərəkətdə adamlar imtihan elədilər, gördülər, bəli, düzdür, millət gəldi, o adama da inanırlar. Bu bir huşdarıdır. İkinci hərəkətində Paşinyan dursun Azərbaycanla, o bir qonşuyla bir dənə ayrı hərəkət eləsin. Adam bir dəfə də baş qaldırsa, bıxın oxunadın olmayacaq. Paşinyanın özünü çuvallayıb, paketləyib, hakimiyyətdən bəlkə həbsə basarlar. Bu Ermənistanlıların çox bir dənə böyük belə bir qələbəsidir, belə bir tarifi yoxdur. Bir adam indiyə kimi adı sanı yoxdur, bir həftədə lider oldu. Mediyası da yox, televizyonlar da çıxmır. Amma baxdıq ki, 100 min, 200 min nəfər bunun dalında gəlir. Böyük bir dənə lider oldu, indi Paşinyana rəqib tapıldı. Bu günə kimi Serkesiyan zadıdırlar. Bu Paşinyanın utuzmalıdır və olan qələbələridir. İkinci hərəkətin gözəllədə şahmat təftəsində ikinci hərəkətidir. Paşinyanın ikinci hərəkətin bunda özlərini görsətdilər, dənədilər. Paşinyanın ikinci hərəkətində bir yanlışını yaxalasalar, bir onu paketləyib, çuvallayıb, basarlar hərəsə. Başa düşdüm. Bundan da istəyirəm ki, bugünkü söhbətimizə demək, xətəm verək. Allah sizdən razı olsun və tamaşaçılara xatırladıram ki, bugünkü günün əziz qonağı bizim dostumuz, ustadımız, təhlilgər, siyasi icmalçı, hərbi jurnalist Həbib Babay idi. Mən sizə öz adımdan, tamaşaçılar adımdan minnətdarlığımı bildirirəm ki, bu cür vaxtda başınız çox orada bilinən, başqa-başqa işlərlə məşğulluq vaxt tapıb bizim suallarımıza cavab verdiniz. Çox sağ olun, gələn söhbətlərimizə edəcəyəm. Salamat qalın. Shonimon, hay mironimon.